İyi akşam. Tamam değerli şagirdler. Tənliklər sistemi bölməsini işləyəcəyik. Xətt tənliklər sistemi. Yəni kısaca tənliklər sistemi. Tənliklər sistemi bizə qarşımıza tez-tez çıxacaq. Bunu çox yaxşı bilmək lazımdır. Və bu bölməni biz haradan işləyirik? Dövlət İmtahan Mərkəzinin test toplusundan birinci hissədir. Bölməsi birinci hissədə yerləşir. Yəni birinci test toplusunda səhifəni deyim qeyd edin özünüz üçün. 110 nömrə, səhifə 110-da yerləşir. Biz müəyyən qədər testlərdən işləyəcəyik bu dərsi bilməyimiz üçün. Tənliklər sistemi başlayaq birinci nömrəli sualla. Başlayaq. Uşaq, bu suallar necə işlənilir? Ona diqqətlə baxın. Birinci misal 4x çıx y bərabərdir 13. 3x üstə gəl y bərabərdir 8. Tamam eləyə şaqa. Baxın. Tənliklər sistemi necə işlənir? Ya tərəf tərəfə toplayacaqsan, ya da tərəf tərəfə çıxacaqsan. Tərəf tərəfə dediyim nədir? Gəl bir dənə kısa şəkildə göstərim. Misal üçün A üstə gəl B bərabərdir C, K üstə gəl F bərabərdir D düzdür. Yəni bunu sən ya tərəf tərəfə toplayarsan, məsələn bunun üstünə bunu gələrsən, bunun üstünə bunu gələrsən, bunun da üstünə bunu gələrsən, düzdür. Yəni A'nın üstünə K gələrsən, B'nin üstünə F'i gələrsən, C'nin üstünə D'yi gələrsən. Və yaxud da ki, A'dan K'nı çıxarsan, B'dən F'i çıxarsan, C'dən D'ni çıxarsan. Başa düşdün? Ya toplayasan ya çıxarsan. İki dənə olur. Hə, niyə toplayıb çıxıram? Məqsəd odur ki, hərflərdən biri içsin. Baxırsan ki, burada iki dənə hərf var. Biri x-dir, biri y-dir. Onun biri getməlidir, mütləqdir. O, yəni sənin toplama çıxmadan məqsədin o hərflərdən birini itirməkdir. Niyə toplayıb, niyə çıxırsan? Hərflərdən birini itirmək üçün. İndi isə gəlin mən izah edeyim, siz də baxın. Baxın. Demək, mən bunu tərəf tərəfə toplasam, y-lər gedəcək. Baxın, burada qayda yazıram. Əgər biri mənfi, biri müsbətdirsə, bunları toplayanda bunlar sıfır olur cavabı. Başa düşdün? Yadınıza gəlir, biri mənfi, biri müsbət deyəndə gedirdi. Aynen. Başa düşürdünüz? Aynen. Məsələn, mənfi 2y, bir də müsbət 2y. Bunların cavabı olacaq? Sıfır. Sıfır. Yəni bunların neyini mi lazım? Tərəf tərəfə toplamaq lazımdır ki, nə olsun? Getsin. Başa düşürsən? Şu. Məsələn, biri 4y'dir. Biri də mənfi 4y'dir. Bu neyinə sən gedər? Tərəf tərəfə toplasan gedər. Çünki mənfi müsbətə dəyəcək, eyni sıfır olacaq. Başa düşürsünüz? Yaxşı. Teşekkür ederim. İndi baxın, mən bunları tərəf tərəfə toplayacağım. Baxın, diqqət edin. Niyə toplayacağım tərəf tərəfə? Çünki tərəf tərəfə toplayanda y-lər nə olacaq? Gedəcək. 4x-in 3x gələcək eləyir. 7x. Y-lər getdi, bərabərdir. 13-ün üstünə 8 gələndə 21. Dinləyirik. Dinləyirik, müdaxilə eləmirik. Azıq dinləyirik. Sualım varsa ver. X-i tapanda 21-i bölürəm nəyə? 7-yə. X də bərabərdir 3-ə. Deməli, sən X-i tapdın. X-i tapandan sonra X-i tapsansa Y-i tapmağın çox sadədir, bax. Burada iki dənə sıra var. O sıra rənginə göstərirəm. Bax, məsələn, birini qara ilə göstərirəm. Bu birinci sıra. Bu da ikinci sıra, gördün? X-i tapandan sonra hansı sırada sənin ürəyin istəyirsə, o oca sənin ürəyindən asılıdır. Hansı sırada ürəyin istəyirsə, apar orada X-in qiymətini yerinə qoy. Məsələn, burada X-in qiymətini yerinə qoyuram. 4 çıxıl, 3 çıxılsın, Y bərabərdir 13. Birinci sırada. 12 çıxılsın, Y bərabərdir 13. Y-lar qalır bir tərəfdə. Ədədləri keçirirəm bir tərəfə. 13 çıxılsın 12. Mənfi Y bərabərdir 1. Hər tərəfi mənfiyə vururam. Y bərabərdir mənfi. Tapdım Y-də. X-i bildin, Y-də bildin. Səndən soruşur X çıxılsın Y-i. Yəni 3. Tamam. 3 çıxılsın nə? Mənfi 1 elədi. 3 üstə gəl 1 bərabərdir 4. Hə bax. X-in qiyməti tapsan. 2 dənə sıra var. Yuxarıdakı sıra, aşağıdakı sıra. Fərqi yoxdur. Hansı sırada işləmək istəyirsən? Yuxarıda, düzdür. Apar yuxarı sırada x-in yerinə 3 yaz. X-in yerinə 3 yaz. Başa düşdün? Aydın olur. Və həllərə cavab çıxsın. Y-i tapdın. Səndən nəyə soruşur apar yerinə qoy işte. Başa düşdün sualı?
Kete bunun ikincisini izah edeyim. İki nömrəli sual. Əlavə danışma. Bu adam yok. Deməli, bu necə həll olunur? Bax, tərəf tərəfi toplayacağım. Toplayanda y-lər gedəcək. 2x-in üstünə 3x gələcəm. 5x. Bərabərdir. 14-ün üstünə 36 gələcəm. 50. X-i tapanda 50-ni böləcəm 5-ə. X bərabərdir 10. X-i 10 tapdın. 2 dənə sıra var. Hansı sırada işləmək istəyir? Yuxarı sırada. Gətir yuxarı sıra, köçür bura. Gətir x-in qiymətini yerinə. 2 vurulsun, 10 çıxılsın, y bərabərdir 14-ə. 20 çıxılsın, y bərabərdir 14. 20-dən nə çıxsan 14 qalır. 20-dən nəyə çıxsam 14 qalır. Altında y nədir? Başa düşdün? So, x-i bilirsən, y-i bilirsən. Gət tap. X üstə gəl y. Yəni 10 üstə gəlinə 6 cavab 16. Başa düşdünüz? Tamam. Çoxlar 3 və 4 nömrəli suallara baxmayacaqsınız evdə. 3 və 5 nömrəli suallara. İndi baxın. 5 nömrəli sual diqqətlə bax. Sən burada tərəf tərəfə toxlasan, x ya da y sıfırlaşacaq, gedəcəkmi? Getməyəcək. Yaxşı, tərəf tərəfə çıxsam, x və ya da y gedəcəyim, yəni sıfırlaşacaq mı? Xeyr. Hə, ondan bax. Əgər toplayanda və ya da çıxanda sıfırlaşmırsa, onda güclə yeni qaydalar var. Qulaq as. İndi təzə qayda öyrənirsən, bax. Ona nə edəcəksin? Ümumiyyətlə uşaqlar toplayanda və ya da çıxanda getməsi üçün bunlar eyni olmalıdır. Məsələn, yuxarıdakı əgər 3x isə, aşağıdakı da 3x olmalıdır ki, çıxanda getsin, elə deyil. Hə, onda mən nəyini yerəm aşağıdakı 3x olsun deyə? Aşağını 3-ə vuraram. Nə üçün 3-ə vurdum? X-ləri eyniləşdirim, çıxanda getsin. Qulaq asın. Mən nə dedim? Aşağını 3-ə vuracağım. Öyle xətt çəkirlər, bura vurma 3 yazırlar. Bu o deməkdir ki, aşağı sıranı 3-ə vururam. Aydındır? Deməli, yuxarı sıra olduğu kimi qalır. Aşağı sıranı 3-ə vururam. 3-ə vurdum, oldu 3x. Vuranda sıranın bütün hamısını vurursan, ha. Y-də 3-ə vur. 5-i də 3-ə vur. İndi tərəf tərəfə nə edəsəm gedər? Çıxsam. İndi mənə fikir ver. 3x-dən 3x-a çıxsa nə qaldı? Heç nə. Getdi. 4y-dən 3x-a çıxsa nə qaldı? Y. Bir dənə y qaldı. Yəni y. 16-dan 15-ə çıxsa nə qaldı? 1. Tapdım y neçədir? 1. İndi fikir ver. İndi fikir ver. Aşağı sıra ver. Şöyle burada. Bir saniye. Geri qayıdım. Bax, Y'in qiymətini tapışam. Y'in yerine burada 1 yazsam. Neyin üstüne 1 gelsen 5 eder? Demek ki X nedir? X'de bildiğin nedir? 4. Aydın oldu. Demek X nedir? 4. 4 bölünsünle 1 cevabı oldu 4. Başa düştüm. Başa düşürsünüz. Nedir o? Yaxşı. 6 nömrəli sual. Şu 6 nömrəli sual. Tərəf tərəfə toplasan və ya çıxsan, nə x itəcək, nə də y itəcək. Ona nə inirəm? Bax, bayaqları biz o cür işlədik. İndi biraz başqa cür işləyik. İndi buna baxın. Mən burada 5-ə vurmaq istəmirəm. İstəyəm 7-yə vuram. Niyə? Bayaqları mən x-ləri eyniləşdirib, x-ləri itirmişdim. İndi isə y-ləri eyniləşdirəcəm. Y-lər gələcək. Nə eləyəcəm? Aşağı nəyə vuraram? 7-yə. Niyə? Çünki y-lər də 7 olacaq. Bax, yuxarı sıra olduğu kimi qalır. Rica edirəm, diqqətlə qulaq asın. 7-nin x əvrəndə oldu 7x. Çıxılsın 7y. Bərabərdir 21-ə. 7-ni buna vurdum, buna vurdum, buna vurdum. Başa düşürük. Başa düşürsən? Hə. Tərəf tərəfə nə edəcəm? Toplayacağım. Toplayacağım. Niyə? Bax. Biri müsbətdir, biri də mənfidir. Toplayanda nə olacaq? Gedəcək. 5x üzeri 7x gələndə 12x. 27 üzeri 21 gələndə 48. X-i tapanda 48-i böləsən 12-yə. X-də nəyə bərabərdir? 4-ə. Sual var.
X'i 4 tapdın. Gəl yerinə yaz. Bax, biz bayaqları fikir verdik. Yuxarı sırada yerinə qoyub yazırdıq. Yuxarı sırada. İndi aşağı sırada qoyuram. Bilirsən mi niyə? Ürəyim tükü aşağı sırada istəyir qoyma. Onu aşağı sırada qoyuram. O sənin ürəyinin istəyindən asılıdır. Ürəyinin istəyindən. O deməkdir ki, harda hesablamaq rahatdır. Aşağıda hesablamaq daha rahatdır. Belə deyil. Burada hesablamaq rahat deyil. Ama burada qoydu. Çatın nə demək istəyirəm? Harda tez hesablaya bilərsən, orada qoy hesabla. X nədir? 4. 4'ten neyi çıksam 3 kalar. Demek ilgili nedir? Bir kutu çift. Demek 4 bölünsün. Bir beraber 4. Başa düşürüz. Ya, kese 7 numaralı sualım. İndi bakın burada. Burada ne demek olur? Bak. Mən burada yuxarı sıranı, yuxarı sıranı. Neçəyə vuracağam? 2-yə. Ki y-lər eyniləşsin. X-ləri eyniləşdirə bilməyəcəksən bax. Amma y-ləri eyniləşdirə bilərsən. Başa düşürsünüz? Niyə 2-yə vurdum? X-ləri y-lər eyniləşsin. Bu yuxarı sırada olacaq nə? 6x. Üstəgəl 2y. Bərabər nə? 6-ya. Aşağı sıra olduğu kimi qalacaq. İndi diqqətlə bax. Yenə deyirəm. Buranı 2-yə vurdum, buranı 2-yə vurdum, buranı 2-yə vurdum. Başa düşdün necə? Çoğunu satır. Teşekkür ederim. İndi tərəf tərəfə neyini yerim? Toplayarım. Bak. Toplayanda bunlar ne olacak? Gelecek. Mənfi 6x üstüne 5x gelende. Bak mənfi 6x üstüne 5x. Bunu cevabını et edir. Mənfi 1x. Bir de yazılımlar x. Oldu mənfi x beraber. 6'nın üstüne mənfi 4'ü gelende. Olacak neyse 6 çıx. 4 beraberdi 2. Bu da oldu 2. Her tarafı mənfiye vur. X beraberdi mənfi 2. Başa düşdünüz. X'in cevabı ne oldu? Mənfi 2. Yaxşı, X'in cevabını bildin mənfi 2. Ağla. İndi gedək nəyə tapaq? Y'imizi tapaq. Tapaq mı? Gedək Y'i tapaq. Buranı silim, gedək Y'i tapaq. Fikir verildi. Burada neçə dənə sıra var? İki dənə sıra var. Hansı sırada işləmək istəyirsən? Birinci rahatdır. Görsən deyilər birinci istəyirlər. Zakaz geldi, birinci istəyir. Gidin de birinci sıra rəngləyək. Gidin birinci sıra rəngləyək. Ve hemen o rənglənmişsə neyləyək? Getirək yazaq kənarda. Getirək yazaq. Mənfi 3x rəngimizi dəyişək. Mənfi 3x üstə gəl y bərabərdir mənfi 3. Mənfi deyilə müsbət üstü bir saniyə. X'in qiymətini bilirsən de mənfi 2. Yəni x-in yerinə mənfi 2 yaz. Mənfi 3 vurulsun mənfi 2 üstə gəl y bərabərdir 3-ə. Mənfi 3 mənfi 2 vurulsun 6 üstə gəl y bərabərdir 3 y bərabərdir 3 sıxılsın 6 y bərabərdir mənfi 3. X-i bildin. X vur y-i soruşur. Mənfi 2 vurulsun mənfi 3 eləyir müsbət 6. Başa düşdünüz? Aydın oldu sual. Tamam eləyək. Mən neçəni izah edirəm? Sən 7-ni, indi 8-i izah edirəm. Səkkiz nömrəli sual. Kəlləklər sistemindən x, y hasilini tapın deyir. Qulaq asın. Neyini yerəm? Yuxarını, baba, fikirlə, yuxarını 3-ə vuracağım. Niyə? Bax, olası 9x. Üstə gəl. 3, y. Aşağı sıranın olduğu kimi saxla. Bura qədər aydın oldu. İndi tərəf tərəfə çıxacağım. Niyə tərəf tərəfə çıxıram? Çıxıram ki, 3 y-lər getsin. Toplasan getməyəcək onlar. Onlar toplasan 6 y gedəcək. Çıxırsan ki, getsin. Aydındır. Yaxşı. 9x'den 2x çıxanda 7x. Mənfi 15'den 6 çıxanda ama mənfi 15 çıxılsın 6. Neyse edici? Mənfi 21. Oldu neyse? Mənfi 21. X'i taxanda mənfi 21'i bölürsən 7'ye. X'le beraberdir mənfi 3. X'i mənfi 3 bildin. İndi getir hansı sırada ürəyin istəyirsən. Mesela mənim ürəyim istəyir birinci sıranı. Birinci sıranı götürürsən. Kənarda yazırsan yeniden. Götürürsən kənara. Orada x'in yerine
X'in yerine. Ne yazacaksan? Ha, bu olsun. Siz zeka açmışsınız. Mənfi 9 üstü gəl Y bərabərdir mənfi 5. Y kalır yerində. Mənfi 9'u göndərirəm sağ tərəfə. Üstü gəl olur. İşarəsi dəyişir. Y taxtım 4. X'i də bilirəm nə? Mənfi 3. Gəti yerinə yaz. Mənfi 3 vurulsun nə? 4 mənfi 12. Başa düşdünüz? Yaxşı. Asöbləşmək ki. O 4'tü 4. Aydın oldu sağ ol. Sen yazsan yazsan. Ne yazsan? Videosunu şimdi dikkatle kulağa alsın. Siz dikkatle versin. 8'i başa... Ben 8'i izah edeyim size. Şimdi 9'u izah edeceğim. Dokuz nömrəli sual. Dokuzda neyini edeceğim? Şu an yukarını ikiye vuracağım. Niye ikiye vuracağım? Y'ler eynileşsin. Y'ler eynileşsin sonra çıxaram. Demek ki ikiye vurdum oldu 4x. Üstüne gel. 6y beraberdir mənfi 14'e. Aşağı sıra olduğu kimi kalır. Düzdür. İndi bak. Tərəf tərəfə çıxacağım. Niye? Çıxacağım ki y'ler geçsin. 4x'den 5x'i çıxanına kalır. Mənfi x. Mənfi 1x. Yani mənfi x. Bu mənfi 14'dən bu çox adam səhv edir. Diqqət mi? Sən mənfi 14'dən mənfi 13'ü çıxırsan ha, bu çıxılsın mənfi 13. Bu da mənfi 14. Üstə gəl 13. Bu deyilir mənfi 1. Başa düşdünüz. İndi hər tərəfindən mənfiyə vuranda x bərabər 1 olur. Yenə deyirəm. Hop, belə şeyləri işləyəndə diqqətli olun. Görsən kənarda yaz. Kənarda yaz, həllərə tap. Şifahi şəkildə eləyəsən, səhv eləyəsən. Sonra başına daş düşəcək. Allah irad etsin. Aydın oldu. X'in cevabını bir tapdın. Yaxşı. Ne diyeceksen? Hansı sırada ürəyin istəyirsə, məsələn birinci sırada işləmək olar. Aparaq birinci sırada. Birinci sırada işləyə bilərsən. Gəl birinci sırada yazıq. Birinci sıranı köçürək aşağılarda burada bir yerə. Köçürək. 2x üstə gəl. 3y bərabərdir. Mənfi 7. Mənfi 7. X'in yerine yazacağım? 1 yazacağım. 2'ni 1'e vuranda ne olacak? 2. Üstüne gel. 3. Y beraberdi. Mənfi 7. 3 Y yerinde kalacak. 2'ni göndereceğim sağ tarafı. İşareti değişecek. 3 Y beraberdi. Mənfi 9. Y tabanında mənfi 9'u 3'e böleceğim. Y de beraber neyse? Mənfi 3. Demek Y'i bildim. Mənfi 3. X'i bildim. 1. Get yerine yazalım. Y'in yerine mənfi 3. X'in yerine 1 yaz. Mənfi 3'ü de 1'e bölende. Mənfi 3. Eliyecek. Aydındır. Devam edeyim. Şimdi onu izah edeceğim size. Şu 10 nömrəli sual. Bu necə eləyəcək? Yuxarını 4'e vuraram. 8'ler eynləş, x'ləri eynləşdirmək üçün olacaq 8x üstə gəl 12y bərabərdir 16'ya. 8x üstə gəl 5y bərabərdir 2'ye. Aydın olur. Tərəf-tərəfə çıxaram. 8x'dan 8x çıxardığında ixtisar islah gedir. Getdi 0 oldu. 12y'dan 5y çıxanda 7y qaldı. 16'dan 2'nin çıxanda 14 qaldı. Y tapanda 14'ü böldüm 7'ye. Y'i tapdım 2. Ürəyin hansı sırada istəyirsə apar Y'in yerine 2 koy hesabla. Mən yuxarı sıranı ürəyim istəyir. Yuxarı sıradan gəlib köçürdürəm. Bir saniye. 3Y bərabərdir 4'e. Deməli 2X üstə gəl. 3... Y'in yerine yazdım. 2 tapışam. 2 yazdım. 3 vurulsun 2 bərabər 4'e. 2X üstə gəl. 6 bərabər 4'e. 2X 2x beraber 4'ten çıxıram 6'ını. 2x beraber mənfi 2. X'e beraber mənfi 1. Başa düştü. X'i mənfi 1 tapdıq. X'i 2. Gel Y'in yerine 2 yaz. X'in yerine mənfi 1 koy. 2'ni de mənfi 1'e bölende olacak mənfi 2. Başa düşürsünüz.
Kendisine sual verim yazarız. Yerimizde 11'den 13'e yazmıyorum. Tamam. Sen hangi haberciysin? Vay Pakistan'dır ya. Tamam Elrem. Değerli şahitler 11 numaralı sual izahına bakın. Demek yukarını vuracağım 2'ye. Olacak 2x üstelik 2y beraberdir. Mənfi 3. Mənfi 6. Aşağıda 2x çıxılsın. 3y beraberdir. Mənfi 11. Diqqətlə baxaq. Tərəf-tərəfə çıxaram. Çıxanda 2x'ler getdi. Qulaq asırıq diqqətlə. Çıxanda 2x'ler getdi. Ha, müsbət 2y'den fikir ver. Çıxıram mənfi 3y'i. Gör nə qalır? 2y üstəgəl 3y. 5y. Qaldı 5y bərabərdir. Mənfi 6 çıxılsın mənfi 11. O da edir neçə? Mənfi 6 üstəgəl 11 edir 5. Bərabərdir 5. Yəni mən bundan bunu çıxdım nə qaldı? 5 qaldı. Y bərabərdir 5'i böldüm 5'e. Y bərabərdir 1 oldu. Aydındır. Y 1'dirsə gəl bura. Ve bu sırada yerine koy. Y'i yerine koy x tap. X üstelik Y beraberdi. Mənfi 3. X üstelik Y'in yerine 1 koy. X beraber 1'i getir bu tarafa. X beraberdi. Mənfi 4. Gel indi Y'in X'in yerine mənfi 4 yaz. Y'in yerine 1 yaz. Cevap oldu. Mənfi 4. Başa düştük. Bu kadar. Sonra. 12 numaralı son. Baxaq necə eləyəcəyik. Yuxarını 2'ye vuracağım. 2x üstəgəl 14y bərabərdir mənfi 22. Aşağı sıra olduğu kimi yerində qaldı. Tərəf-tərəfə çıxacağım. Tərəf-tərəfə çıxacağım. Bax, yuxarıdan aşağıdan çıxanda, bax bundan, bu çıxanda 2x'ler getirdi, onu bildin. Fikir verin. Müsbət 14y'den mənfi y'i çıxanda, gör nə olur. 14y üstəgəl y. Bu da edir 15y. Başa düşdün. Aha, bərabərdir. Mənfi 22'den de çıxırsan neyi? 8'i. Çıxanda 8'i ne kalır? Mənfi 30 kalır. Y bərabərdir. Mənfi 30'u bölürəm 15'e. Y bərabərdir. Mənfi 2. Düzdür. Gəl aşağı sırada, aşağı sırada. Ürəyim aşağı sırada istəyir. Aşağı sıranı köçür. Ve gel Y'in yerine ne yaz? Mənfi 2'ni yaz. Y'in yerine mənfi 2'ni yaz. 2x üstəgəl 2 bərabər 8. 2x qaldı. 2'ni keçir sağ tərəfə. 8 çıxılsın 2. 2x bərabər 6. X bərabər 6'ını 2'ye böl. 3. 6'ını 2'ye böl. 3. X'in 3 tapdın. X'in qiyməti 3'dür. Y'in qiyməti de mənfi 2'dir. 3'ü de mənfi 2'ye vuranda mənfi 6 olur. Aydındır. Çatdı sual. Görsem bir yerlere yerde bakacaksınız. Sonra 13'ü izah edeyim ben size. 12 ne? 12'ni. Şimdi 13'e dikkatle bakın. Bakın değerli şoklar. Bakın bu misala dikkatle bakın. Bu misalda bakın biz hərflərdən birini itirməliyik. Düzdür. Neyse vuran, neyse eyni olmalıdır ki çıxanda geçsinir deyil. Üçünün iki. Fikir versen ikisinde de üçünün ikidir. Görsen. Deməli sən burada ortak şey getirməlisən. Yuxarını 2'ye vuraram, aşağını da 3'ye vuraram ki, bunlar 6 olsun ki geçsin. Bildiğin hər ikisi. Oldu yuxarı 6x üstəgəl 4y bərabərdir 14. Aşağı oldu 6x üstəgəl 9y bərabərdir 54. Bura qədər aydın oldu. Bax, tərəf-tərəfə çıxanda istəyirsən yuxarıdan aşağı çıx. İstəyirsən aşağıdan yuxarı çıx. Bunun fərqi yox. Necə istəyirsən çıxa bilərsin. İndi bax, mən aşağıdan yuxarı çıxacağım. 6x-lər getdi. 9y'den 4y çıxanda kalır 5y. 54'ten 14'ü çıxanda kalır 40. Y'de beraber de 40'ı bölürüm 5'e. Y beraber 8. Y 8 tapdım. Getirip yerine koyup tapacağım. Mesela birinci sırada Y'in yerine 8 koyup tapacağım. 3x üstəgəl 2y beraber neçeye? 7. 3x üstəgəl. Y'in yerine 8 yazan ne olur? 2'ni 8'e vuran da 16. Üstü 16 beraber de 7. 3x beraber de 7'den 16 çıxacaqsan. 3x beraber de mənfi 9. X beraber de mənfi 9'u çıxa bölende mənfi 3. X mənfi 3'dü. Üstelik y'de 8'de elədi 5. Başa çıxdınız. Neye vurma? Cəmi soruşdu. Neye vursan şimdi?
Həmişə vurmursan, nəyə soruşsan onu edirsən. Sonra 14 nömrəli sual. Qulaq asın, yenə eyni sualdır. Yuxarını 2-yə vuracağım, aşağını 3-ə vuracağım ki 6 olsun. 6x çıxılsın 4y bərabərdir 12-yə. 6x çıxılsın 9y bərabərdir 27-yə. Tərəf tərəfə nə edirəm? Çıxaram. Çıxandan olur 6x-lər gedir. Fikir ver. Mənfi 4y çıxılsın, mənfi 9y. Mən yuxarıdan aşağı çıxıram. Mənfi 4y üstə gəl 9y edir nə? 5y. Aydın olur. Deməli 5y bərabərdir. 12-dən də 27-ni çıxanda mənfi 15 qalır. Y bərabərdir mənfi 15-i bölürsən 5-ə. Y də bərabərdir mənfi 3 eləyir. Y mənfi 3 olduğuna görə kimdə ki hazırlaşım? Y mənfi 3 olduğuna görə gətir yerinə qoy. Məsələn, burada Y-in yerinə nə yaz? Mənfi 3 yaz. 2x çıxılsın, 3 vurulsun. Mənfi 3 bərabər 9. 2x mənfi mənfi deyilən müsbət 9 bərabər 9. 2x bərabər 9 çıx 9. 2x bərabər 0. X bərabər 0. 2-yə bölürsən 0. X 0 oldu. X-i tapmaq üçün 0-ı böldüm 2-yə. X 0-dır. Y-dəki mənfi 3-dür. Mənfi mənfi deyəndə müsbət olur. 0 üstə gəlir. 3 cavab 3. Başa düşdük. Yaxşı. Neçə? 14 elədim.